Salam dəyərli Kronel TV-nin izləyiciləri, salam dəyərli abunəçilərimiz. Gününüz aydın olsun. Ancaq sizə haqqında məlumat vermək istədiyimiz xəbər heç də günün aydınlığına qətiyyən dəxli yoxdur. Ancaq nə edək? Günümüzün reallığıdır və bu məsələləri biz ictimailəşdirməsək, yəqin ki, bu şərəfsizlər, bu namussuzluğu alın yazısı etmiş. Nə bilim, nə adlandırım bunları, nə deyəcəyim artıq belə düşünə bilmirəm. Məmurlar ölkədə hər şeyə gedəcəklər. Bir xəbər Yeni Çağ'dan okudum. Sözün həqiqi mənasında Xocalı soyqırımına bənzər bir xəbərin eşitməyi mən o qədər təsirləndirdi ki, bu gecə səhərə qədər elə bu xəbər ətrafında fikirləşərək sizlərlə bunu görüşmək qərarına gəldim. Xəbərdə Gəncə Sus Uşaq kəndində qan donduran rəzalət elə xəbəri başlığının olduğu kimi vermişəm. Yeni çağın araşdırmasıdır, yeni çağın məktubu ünvanlanıb. Məktubda oranın müdiri Nəsimi Ələkbərli, nə bilim bir orada işləyən bir xanımla, xanımın adı da məlumdur. Mətanət adlı kimdir belə bir xanım. Yəni bunların sevgi məcəlləri, bunlar öz işləridir, bunların öz problemləridir. Çünki o şəxsin atasının da hansı vəziyyətdə öldüyü yəqin ki, bütün hər kəsə məlumdur. Abbas Səhhət hansı vəziyyətdə, hətta onu geyindirməyə belə macal tapmamışdılar. Amma məni düşündürən heç də onların sevgi məcəlləri, nə bilim, sevgi oyunları deyil. Mən tamamilə başqa faktlar düşündürür. Dəyərli dostlar, əziz bacı və qardaşlarım, burada baş verən bu hadisələr hər kəsin başına gələcək bir işdir. Heç kəs bu işdən sığortalanmayıb, heç kəs həyatının hansı sonluqla bitəcəyindən sığortalanmayıb. Bu gün onun qapısını döyən, bu gün qoşunun qapısını döyən, sabah hər birimizin qapısını döyəcək. Hər birimizin başına gələcək bir haqq hesab olar bunlar. Və bunların qarşısını biz zamanında almasaq, yəqin ki, bu artıq böyüyəcək. Böyüyüb hər kəsin, hər birimizin qapısına gələdir. Və bunu istəsək, istəməsək də bu bizim qapılarımızı döyəcək. Baxın. Yazıda göstərilir ki, demək burada həmin bu sevgi məcəllərini görən uşaqları bunlar dəlxanaya göndəriblər. Yəni mən Eldiyində psixiatrik balinsiyaya göndəriblər. Və uşağın biri həm psixiatrik balinsiyada bir müddət Bakı şəhərində yatdıqdan sonra həkimlər bunu çağırıb yanına ki, ay bala, sən axı ruh əsəb xəstəsi deyilsən, yəni sən psixiatrik xəstə deyilsən. Uşaq ağlayaraq bildirir ki, bəs belə-belə mən bu işləri gördüyüm üçün, yəni gözümlə gördüyüm üçün məni bunlar o kətdən uzaqlaşdırdı və dəlxanaya göndərdilər. Bundan sonra bunun burada qalan, yəni qoca nənəsinə onu çağıraraq ona bildiriblər ki, gəlin uşağınız xəstə deyil, gəlin bunu buradan çıxarın. O burada qaldıqca nənə xəstələnəcək. Bundan böyük rəzalət, bundan böyük şərəfsizlik, bundan böyük bir qeyrətlik olar mı? Hələ gözləyin. Digər bir uşaqsa, bir qız uşağı isə başqa bir qız uşağına bu xəbər barədə telefonda bir mesaj göndərir. Yəni WhatsApp vasitəsilə. Və bundan duyuq düşən həmin o. Mən nə bilmək, nə adlandırım onu. Artıq söz tapa bilmirəm sözün həqiqi mənasında. Xanım da deyə bilmirəm. Nə bilim, nə kimi qəbul edirsiniz, həmin o adam deyək. Telefonda yazışmanı tutur və uşağı saçından tutaraq millətin gözü qabağında sallayır ayağının altına. Uşaq durub qaçmaq istəyəndə isə Qabil adlı bir əməkdaş, hansı ki bu da həmin o Nəsiminin yaxın qohumlarıdır. Qohumlarından biridir. Bunun qabağını kəsərək bunun qaçmasına imkan vermir.
Ölünceye kadar bunu dövürler. En esası ise, şimdi seslendireceğim haber, değerli dostlar, değerli bacı ve kardeşlerim. En esası ise 5 yaşlı uşağın zorlanmasıdır. Ve bunu zorladıktan sonra ise Nesim bunu həkim aparıb ve həkimin rəyinə bakın beyler ve hanımlar. Uşaq pəncərə silərkən oradan yıxılıb 5 yaşlı uşaq ve bakirəliyi pozulub. Bəs hanı prokurorluq? Bəs prokurorluq bundan niyə soruşmur ki, bəs bu uşaq niyə pəncərə silirdi ki, oradan yıxıldı? Bəs hanı hüquq mühafizə orqanları? Bunların bir dənə peşəsi var, o da müxalifətçiləri güdmək. Hansı çayxanada, hansı stolda, hansı söhbətləri eləmək. Hay beyler, sizlərsiz bu milləti ölkə prezidentinə, dövlət başçısına, dövlətə qarşı çıxaran müxalifət deyil. Bak, bu cür məmurlardır bu milləti çalxalayan, milləti dövlətinə qarşı çıxardan, milləti dövlətindən bezdirən, milləti bu hala gətirib artıq söyüş ritorikasına keçirdən. Mən artıq özümü saxlaya bilmirəm. Mən də zorən qalmışam. Nə baş verir? Niyə bunları cəzalandırmırsınız? Çünki pul var. Pulu balta kəsmir. Budur sizin amalınız. Budur sizin kişiliyiniz. Bəs ona rəy verən həkim necə? Mən o həkimdən soruşuram. Sizin övladınızın, qız övladınızın başına gətiriləcək bu hadisəyə siz pul müqabiləndə elə həmin rəyimi verəsiniz. Allah başınıza gətirsin, onda görün ki, bu hadisə necə olur. Bəs hanı sizin kişiliyiniz, hanı sizin qeyrətiniz, hanı sizin namusunuz? Xocalını biz hər gün reklam edirik. Verilişlərimizdə, reportajlarımızda erməni vandalizmini dünyaya yayırıq. Bəs bu xəbərləri ermənilər götürüb sizin bu merak kimi təpənizə çırpmayacaqlar mı? Budur mu sizin Azərbaycan tarixinə yazılacaq o özü bildiyiniz kimi qızıl hərflərlə dırnaqarası yazacağınız sözlər? Budur mu sizin kişiliyiniz? Mən artıq başqa bir söz tapa bilmirəm, xanımlar və bəylər. Artıq heç nə ifadə edə bilmirəm. Tam səmimi olaraq artıq sözüm bitdiyi andır. Mən özümü Gəncə sakinlərinə tuturam. Budur, bundan artıq bunlar sizə nə etməlidir ki, qalxasınız? Nə etməlidirlər? Axı nə etmir? Mən yenə deyirəm, bu hadisə elə bir hadisədir ki, burada heç bir hakimiyyət çevrilişindən, hakimiyyətə qarşı çıxmaqdan gedmir söhbət. Mən heç bunun tamamilə əleyhinə olan bir insan olmuşam. Mən hər zaman fikirləşmişəm ki, inqilab insanların şuurunda olmalıdır. Küçədə inqilabın bir dəfə biz bəhrəsini görmüşük. Buna ehtiyacımız da yoxdur. Amma ən azından bu hallara qarşı niyə bu qədər susqunsuz? Həmin bu xalq deyilmi, bir ağacın kəsilməsi, Laçında bir palıdın kəsilməsi üçün milyonlarla insanın azadlıq meydanına yığılması. Amma bu gün gəlib evinizdən balanızı, uşağınızı götürüb aparıb sosa, özə kimsəsiz uşaqları bu rəzalətləri verirlər, buna susmaq olar mı? Bəs hanı Gəncənin o dindar kəsimi? Nə oldu bəs? İmam Hüseyn tərəfdarları. Bəs İmam Hüseyin dediyi sözlər nə tez yadınızdan çıxdı? Həmin İmam Hüseyin şəhadəti qəbul edəndə nə demişdi? Mən zalıma təslim olmaqdansa, mən haqsızın haqqını tapdalayanlara təslim olmaqdansa şəhadəti ondan üstün sayıram. Buradan gedib, nə bilim, Ərəb ölkələrində şəhid olmağı özünüzə fəxr sayırsınız. Bəs buradan bura buna niyə etiraz etmişsiniz? Bəs nə zaman edəsiniz? Öz qapınızı döyəndə mi?
öz övladınızın başına gətiriləcək belə bir halları görəndəmi? Üzüm hüquq mühafizə orqanlarına tuturam. Şəhərin o belə deyək öndə gedən o namusunu, vicdanını, qeyrətini satmayan hüquq mühafizə orqanlarına tuturam. Ay bəylər, nə qədər siz bu haqsızlığa qarşı dözəcəksiniz? Niyə bu haqq səsinizi, bu hayqırtıları eşitmirsiniz? Mən başa düşürəm, ola bilsin ki, sizin gücünüz çatmır. Təbii, bunu qanırıq, başa düşürük, anlayırıq. Amma bu qədər rəzalətə dözmək mümkün deyil. Vallahi mümkün deyil, bu sonda sizin başınıza gələcək. Bu sonda sizin övladlarınızın başına gələcək. Bunu bir dəfəlik bilin. Bunu bir dəfəlik bilin. Bu milləti artıq bu vəziyyətə salmayın. Mən özümü ölkə prezidentinə tuturam. Ölkəni dövlət başçısına tuturam. Birinci xanım Mehriban xanıma tuturam. Mehriban xanım, bu rəzalətə dözmək mümkün deyil. Bu rəzalətin altından çıxacaq qədər heç kəs sığortalı deyil. Sizin qızınız Leyla xanıma tuturam. Leyla xanım gedib yetimxanadan bir uşaq götürüb saxlayıb. Amma milyonlarla bugünkü sizə yaydığımız xəbərdən görünür ki, uşaqların haqqı pozulur. Bir uşaq evə götürüb saxlamaqla o digərlərinin haqqını qorumaq, haqqını tapdalamaq heç də savab iş sayılmaz. Mən dindarları özümü tuturam. Bəs bunlar hara baxırlar? Bəs bunlar bu xəbərləri eşidib niyə susqun dayanırlar? Niyə çıxıb orada bir aksiya keçirmirlər? Necə olur biz jurnalist olaraq bu məlumatlar bizə çatır, amma bunlara çatmır. Hüquq mühafizə, özü də ərz edən və şikayət göstərilən yazıdan da göründüyü kimi prokurorluqdan tutmuş bütün hüquq mühafizə orqanlarına qədər. Prezidentə qədər, birinci xanım Mehriban Əliyevaya qədər bu şikayət ərizələri verilib, məlumatlar çatdırılıb. Niyə bunu araşdırmırlar? Baxın, Gəncə Şəhər İcra Hakimiyyəti rəsmisinin verdiyi məlumata baxın. Deyir, bu barədə heç bir deyil, məlumat yalandır. Yalan sevimiz, yalansa balanızın başına gətirirsin bu hesablar. Və bundan sonra həqiqəti görün. Bəsdirin, bəsdirin bu milləti bu vəziyyətə saldınız. Kimlər sizi bağlayıb ora? Kimlər sizi bağlayıb ora ki, siz bu cür cəsarətlə addımlar atırsınız? Bu sifarişləri sizə verən kimlərdir? Axı bunlar sizin öz balanızın da, öz övladlarınızın da başına gələ biləcək. Və gələcək, sizi inandıran bir olacaq bunlar. Bir zamanda sizin qapınız döyüləcək. Həmin həkimlərin qapısı döyüləcək. Ona rəy verən o insanların qapısı döyüləcək. Və demək belə çıxır ki, sizin də övladlarınızın başına gətiriləcək bu hal baş versə və siz də eyni pulun müqabilində eyni rəyləri yazıb göndərəsiniz. Bu şəkilə baxın, utanın. Anası, atası atan bir insanları hər gün maşın yummağa, soyuq su ilə maşın yummağa məcbur edən nəsimlər, nə bilim, mətanətlər, filankəslər, filankəslər və bunu yummayanlara isə ya sos kəndindən qovmaq, ya da bunları dərxanaya göndərmək. Yazıdan görünür ki, orada ufaqlardan məlum olur ki, burada buna qarşı, bu haqsızlığa qarşı çıxan analar dərhal oradan uzaqlaşdırılır. Budur mu ədalət? Nə qədər dözmək mümkündür bu işlərə? Yeməyin yeyirsiz başa düşdük. Gətirilən yardımları yeyirsiz başa düşdük. Orada hamısı bütün farkları göstərilib. Bakıdan gələn paltarları giyirsiniz, satırsınız. Nə bilim, bunu da başa düşdük. Ay vicdansızlar, ay bir qeyrətlər, ay bir şərəflər. Ay namusun ayaqları altına atan oğraçlar. Bəsdirin bu millətə zülm etdiyiniz. Mən millətə səslənirəm. Mən xalqa səslənirəm. Axı nə qədər bunlara dözəsiz?
Nə qədər bunlara dözmək mümkündür axı? Nədir bu rəzalət? Biz bu gün ermənilərin vandalizmini reportajda hazırlayıb yayırıq. Sizin etdiyiniz ermənilərin edəcəyi qarşısında çox ucuzdur. Heç olmasa onlar o başını açdığı oyunları öldürüblər. Cəsədlərini bizə nümayiş etdiriblər. Amma siz bu gün o insanları diri-diri öldürürsünüz. Və diri-diri bunları saxlayırsınız. Gözüylə görən insanları ayağınız altına atıb tapdalayırsınız. Bəs hani korrupsiya haqqında qanun? Hani korrupsiya haqqında qanunun 7-ci maddəsi orada birbaşa göstərir ki, idarə rəisinin yaxın qohumları yüksək vəzifələrdə işləyə bilməz. Bəs nə oldu bu qanun ancaq kasıblara mı şamil edildi? Keçicilərə aidiyyatı yoxdurmu? Mən üzümü bir daha deyirəm, hüquq mühafizə orqanlarına tuturam. Axı bu sizin də başınıza gələ bilər. Hər birimizin başına gələcək hadisələrdir. Hər birimiz heç kim bundan sığurtalanmayıb. Heç kim həyatının sonluğunu bilməyib. Heç kim həyatında nələrin baş verəcəyini düşünə bilməz. Bu yalnız uca yaradana məxsus olan bir haldır. Budur mu sizin mənliyiniz, budur mu sizin kişiliyiniz? Bundan artıq mən nə deyim, artıq sözüm bitdiyi andır. Dəyərli dostlar, artıq sözüm bitdiyi andır, mən artıq qəhərdən danışa bilmirəm. Mən danışa bilmirəm artıq. Mən sizlərdən xahiş edirəm bu hadisələri, bu hadisələrin qabaqlayacaq bir hərəkətlər edin, bu hadisələri qabaqlayacaq bir nə bilim, kimlərə ürəyiniz istəyir, bunları çatdırın yaxınlarınıza, qardaşlarınıza, bacılarınıza. Ən azından bizlərə verin, bizlər bunları ictimailəşdirək. Hər şeyə suskun dayanırsınız, nə olar? Amma bunlara dayanmayın, çünki bu sabah sizin qapınızı döyəcək. Bu, hər birimizin qapısını döyəcək halıdır. Heç kim həyatından sığurtalanmayır. Heç kim həyatının sonluğunun nə ilə bitəcəyini bilmir. Başqa deyiləcək sözüm yoxdur. Çünki artıq danışa bilmirəm. Artıq qəhər məni boğur. Bir daha bu xəbərlə sizləri sabah məlumatlandırdığım üçün təəssüflik keçirirəm. Amma nə edim? Sizdən başqa ümumiyyətlə bu xəbəri eşidəcək, bu xəbər haqqında düşünəcək insanlardan başqa güman yerim qalmadı. Budur bu milləti bu dövlətə qarşı çıxardan. Heç olmasa bu xəbəri paylaşın. Heç olmasa bu xəbəri paylaşın ki, bu xəbəri yayın ki, qoyun bu millət ayırsın. Milli ət millətə çevrilsin. Bəsdir bu bir qeyrət diyalın yazı etdiyimiz. Bəsdir bu bir şərəfliyi özümüzə sənət seçdiyimiz. Hər birimizə aiddir bu sözlər. Bir daha sizdən xahiş edirəm bu xəbərin paylaşmasında bizə yardımcı olun. Bizə yardımcı olun ki, heç olmasa xalqın səsi eşidilsin və bu bir şərəflə cəzalandırılsın.